Salam dostlar, bu günləri bir izləyicinin istəyi üzərinə Beşiktaşlıydı. Rəşadın kanalı adlı izləyicinin istəyi ilə Beşiktaş Galatasaray derbisini seçirəm. Deməli, sastavda biraz düzəliş edəndən sonra oyuna daxil olacaq. Göhcan Töre yaxşı oyunçudur, onu bilirəm. Biraz köhnə sastavdır, üzürlü sayın. Amma bu sastavdan da gözəl qollar qeyd edə bilərik. Narahat olmayın. Məncə bu qədər bəsdir. Və başlama vuruşu. Beşiktaş Galatasaray dərbisi möhtəşəm bir atmosfera ilə oyuna daxil olduq. Meydanda əgər diqqət etsəz Türkiyə adlı səsləndirmə var. Bu oyun qurulub deyə belə səsləndirmələr var. Original feste yoxdur belə bir şey. Oyun başlar başlamaz Beşiktaş hücumlarını başladı. Dembaba hələ də sastavdadır. Gökhan Töre'ye pas. Gökhan Töre rəlliyir. Gökhan Töre ortasına etdi. Dembaba dirrək. Ve gol. Ayda. Neyse bir hiss eləmişdim bu. Salim yazı bu gol. Asaydım inşallah. Muslera topu oyuna dahil etti. Beşiktaş oyuncuları topu ele geçirdi. Gökhan Töre pasını ötürdü. İbrahim Toraman'dan topu aldılar. Sneijder. Felipe Melo. Galatasaray oyuncuları paslaşır. Burak ilerleyir. Burak'tan pas. Umut Bulut'tan Burak'a pas. Burak iki neferi geçti. Üçüncü neferi geçti. Ama top kapısındadır. İbrahim Toraman'dan Gökhan Töre'ye pas. Gökhan Töre ilerleyir. Gökhan Töre. Öztürk'e pas. Öztürk ne deneyecek? Dembaba'nın zerbesi. Muslera. Topu def etti. Muslera'dan güzel bir save. Yeniden izleyirik. Dembaba'nın güzel zerbesi ve Muslera topu imkan vermedi kapıya daxil olsun. Günzden zərbə Gökhan Töre pas ötürdü. Top yeniden Beşiktaş'tadır. Beşiktaş oyuncuları topu yeniden ele geçirdiler. Kızgın oyun gedir. Gökhan Töre'den Dembaba'ya pas. Top yeniden Beşiktaş oyuncularına da İbrahim Toraman. Davan pası Gökhan Töre'ye. Gökhan Töre paslaştı. Necip Uyusal. Öztürk. Dembaba. Gökhan Töre topu kapıya tarafı vurabilmedi ama offside var idi. Beşiktaş oyuncuları oyuna güzel başlayıblar. Oyun kızgın hal alıp tempi yüksəkdi. Öztürk. Dembaba. Dembabadan Gökhan Töre'ye pas. Gökhan Töre bu günleri çok adı səslənəcək. Çünkü hakikaten oyunda en aktivlerinden biri Gökhan Töre'dir. Öztürk ilerleyir. Boral'dan topu aldılar. Felipe Melo ilerleyir. Pas. Burak. Burak'tan Umut Bulut'a. Umut Bulut geriye paslaştı. Hamit Altın top. Yeniden Umut Bulut'a ama Beşiktaş oyuncuları topu ele geçirdi. Gökhan Töre. Gökhan Töre'den pas. Öztürk. Dembaba. Boral. Boral'dan orta. Orta da yerine geldi çatabilmedi. Eboué. Felipe Melo. Burak. Umut Bulut. Gökhan Töre, Öztürk, yeniden Gökhan Töre, Dembaba, Gökhan Töre, Dembaba, zərbə. Tək pozisyonda kapıya zərbə vurabilmədi. Vurdu ama kapıya tutturabilmədi Dembaba. Ümid edirik növbəti zərbələrində gol qeyd edər. Öztürk bir nəfər keçdi. Necip Uyusal'a pasını ötürdü. Necip Uysal irəliləyir, topu ondan aldılar. Qayda pozuntusu gözləyirdim amma alınmadı. Qeyd alınmadı. Umut Buluttan gözəl hərəkət amma Beşiktaş oyuncuları müdafiədən adam keçər, top keçməz deyirlər. Boral. Və Beşiktaş oyuncusuna qarşı qayda pozuntusu. Çox sərt. Sarı kart çıxdı hakimin əlindən. Yəqin ki sarı kart və
zərbəsinin şiddətli bir şəkildə yerinə yetirdiyi Muslera sevini etdi. Muslera yenidən bir sevlə yadda qaldı, amma zərbənin də gözəlliyini unutmaq olmaz. Künzdən zərbəni Beşiktaş yerinə yetirir. Zərbə alınmadı, yenidən orta etdi. Dembaba, Dembaba gol. Dembaba bu dəfə öz ayaqlarına yox, başına güvəndi və qolunu qeyd etdi. Dembabadan gözəl bir gol. Dembaba. Həqiqətən alqışlara layiqdir bu Dembabanın qolu. Yenidən izləyirik. İkinci ortada Dembaba öz yüksək boyu ilə qolu qeyd edən isim oldu. Budur gol. Çox gözəl bir gol qeyd alındı. Burak. Qalatasaray oyuncuları oyuna başladılar. Hakan Balta, Sneijder, Dzmaili. Dzmaili, Dzmaili belə bir adı var. Hakan Balta. Beşiktaş oyuncuları topu ələ keçirdi. Yenidən Qalatasaray oyuncuları ikinci hissəyə biraz sürətli başladılar. Beşiktaş oyuncuları paslaşır yenidən. Dembaba, Öztürk. Öztürk. Gökhan Töre'ye pas, Gökhan Töre'ye bomboştu, Gökhan Töre aşırtma zərbəsi ve gol. Budur Gökhan Töre ikinci hissəyə başlar başlama. İkinci hissəyə yoxsa birinci hissədə hələ ki, goldan sonra özümü itirdim valla. Birinci hissə olmalıdır. Artıq iki gol vurdu, mən də deyirəm ki, yəqin ikinci hissədir. Birinci hissə olmalıdır. Birinci hissədə artıq ikinci gol vuruldu. 2-0 öndədir. Beşiktaş oyuncuları Gökhan Törenin gözəl aşırtma qolu ilə 2-0 önə keçir Beşiktaş oyuncuları. Gökhan Töre həqiqətən də öz ayaq biləklərinə güvəndi və paraşutla qol atdı. Qalatasaray oyuncuları oyuna davam edirlər. Meydan mərkəzindən oyuna başladılar. Sneijder'dan gözəl hərəkətlər. Beşiktaş oyuncuları yenidən topu ələ keçirdi. Görə üçüncü qolu görə biləcək birinci hissədə, yoxsa ikinci hissəyə qalacaq bu qollar. Dembaba, Dembaba, Dembaba irəliyir, Dembaba! Dembaba yenidən qol qeyd etdi. Beşiktaş Qalatasaraya futbol öyrədir. Futbol nədir? Onu öyrədir. Həqiqətən də Dembaba özünə yaraşan qollar qeyd edir. Pası da qeyd etmək lazımdır. Orta müdafiə bomboş idi. Dembaba irəliyib öz qolunu, özünə düşən görəvi yerinə yetirdi. Bu qol deyil, bu bir füzə idi. Füzə. Muslera bu topun qarşısında aciz idi. Qaytara bilmədi. Artıq 2 sevdən sonra qollar arxa-arxaya gəldi. 38-ci dəqiqə. Sürətlə oyun davam edir, temp yüksəkdir. Dembaba pressing tətbiq elədi. Qalatasaray oyuncuları yenidən paslaşır. Qalatasaray Ebue topu gözəl saxladı. Uzun bir pas Umut Bulut'a doğru. Umut Bulut topu ələ keçirilmədi. Yenidən Beşiktaş oyuncuları paslaşır. Gökhan Töre irəliyir. Gökhan Töre. Gökhan Töre'dən gözəl hərəkətlər, driblinglər. Sneijder, Sneijder görə nə edəcək? Felipe Melos, yenidən Sneijder. Top Beşiktaş oyuncularındadır. Gökhan Töre. Yenidən Gökhan Töre pas. Dembaba, Öztürk'e top gəlib çatmadı. Beşiktaş oyuncuları paslaşır. Oyunun qurtarmağına bir dəqiqə artırılıb. Artırılan dəqiqələr oynanılır və oyun bu dəqiqələrdə bitəcək və budur. Birinci hissə bitdi. 3-0. Beşiktaş öndədir. Demək olar ki statistikada da öndəyik biz. Və ikinci hissə artıq başlayır. İkinci hissədə görək nələr baş verəcək. Felipe Melo, Felipe Melo'dan paslar İsmaili keçidini etdi. Gözəl Sneijder'a pas. Sneijder bir nəfəri keçdi. Sneijder ortasını etdi. Amma offside. Offside qərarı alındı. Olmasaydı bəlkə də Qalatasaray öz qolunu qeyd edə bilərdi.
Beşiktaş oyuncuları oyuna başlar başlamaz pasını ötürdüler. Pandev'den Burak'a pas. Burak'a top geldi çatmadı. Beşiktaş oyuncuları paslaşırlar. Oyun sürətlənib. Gökcan Süzen. Öztürk. Öztürk'ten Dembaba'ya pas. Dembaba göre ne inecek? Dembaba zərbəsi. Dembaba. Aslında yıkmışlar. Ona göre zərbə gözəl alınmadı. Beşiktaş 3-0 öndədir. Yeniden bildirmek istedim. Felipe Melo pasını ötürdü. Gökhan Töre tehlikeli bir pas. Çok səhv etdi. Burak'ın zərbəsi. Burak azıcık bir fərqlə kapının sol küncündən topu tora daxil edə bilmədi. Yeniden Beşiktaş oyuncuları paslaşırlar. Gökhan Sözəndən gözəl hərəkət, dribbling. Və görə nə edəcəyik? Gökhan Süzen buradan gözəl çıxdı. Gözəl paslaşma. Çox gözəl çıxdı aradan. Dembaba pas, Dembaba geriyə doğru pas ötürdü. Niyə belə qərar aldım? Özüm də bilmədim. Pandev. Snyder. Snyder'dan keçidlər. Davam edir. Snyder'in pası alınmadı. Beşiktaş müdafiəsi yenidən söyləyir. Buradan adam keçər, top keçməz. Və Beşiktaş oyuncuları komandası vurmayana vurarlar taktikasından istifadə edərək 3 topu Qalatasaray qapısından keçirdi. Görək 4-5 top keçirdə biləcəklərmi? Bu günləri adətə bir gol partisi mi deyim keçirdirik. İbrahim Torama. Gökhan Töre, İbrahim Torama, Gökhan Töre. Necə Buysal, Öztürk, Öztürk'ün zərbəsi, çox effektli zərbə alınmadı. Artıq oyunun qurtarmağına 20 dəqiqəyə yaxın vaxt qalıb, bəlkə də az. Necə Buysal, Necə Buysaldan Gökhan Töreyə pas, Qalatasaray müdafiəsindən keçmədi. Beşiktaş oyuncuları oyuna davam edirlər. Necə Buysaldan yenidən Gökhan Töreyə pas. Gökhan Töre topa çata bilmədi. Qalatasaray oyuncuları daha tez topa çatdılar. Snyder, İbrahim Toraman. Oyun qızışıb. Artıq çox təhlükəli girişirlər topa. Sərt müdaxilə edirlər. Gözəl bir pas. Öztürk. Öztürk topa çata bilmədi. Və Gökhan Törenin zərbəsi. Muslera bu topu bıraktı və bizi üçüncüdən zərbə qazana bilmədi. Muslera topu oyuna daxil etdi. Öztürk, Dembaba, Necə Buysal. Dembaba'ya doğru pas alınmadı. Felipe Melo, Hamid Altıntop, Pandev. Pandev'e karşı qayda pozuntusu. Qalatasaray cəlmə zərbəsini yerinə yetirir. Çox uzaq bir yerdir. Görək nə edəcək Burak. Burak pasını ötürdü. Top bizdədir. Dembaba, Öztürk. Öztürk, Dembaba və Gökhan Töre bu oyunda əlindən gələni etdilər və 3-0 artıq öndəyik. Gözəl bir pas Borala doğru. Boral, Dembaba, Dembaba. Möhtəşəm bir zərbə. Dembaba yeniden gol qeyd etdi. Hat-trick. Hat-trick 3 gol qeyd etdi Dembaba. Bu oyunun qəhrəmanı Dembabadır. Amma pasları da unutmayaq. Paslar da çox gözəl. Beşiktaş klubu bu oyunda əlindən gələni etdi və 4-0. 4-0 öndədilər. 75. 5-ci topu görə biləcək yoxsa yox. Snyder irəliyir. Snyder'in pası. Yenidən Snyder. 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 Snyder 1-2 nəfəri keçdi. Snyder. Topu Snyder'dan aldılar. Gözəl bir pas. Dembaba, Dembaba. Muslera daha tez topa çatdı. Gökhan Töre irəliyir. Gökhan Töre ortasını etmək istədi, alınmadı. Snyder. Yenidən Snyder davam edir topla. Top bizdən meydanı tərk etdi. Gökhan Töre. Gökhan Töre görə kim düşünəcək?
Gökçen Töre'den uzun bir pas. Borala top gelip çatmadı. Top yeniden bizde de Borol'un zerbesi. Efektli bir zerbeydi ama kapını bulmadı. Hakikaten de güzel bir oyun alınır. Güzel bir hakikaten. Olcan Adın Dizmaili oyundan çıktı Galatasaray kulübünden. Burak'tan güzel bir keçi tam alınmadı. Güzel uzun pas. Snyder. Galatasaray oyuncuları bu oyunda təsəlli golunu qeyd edə biləcəklər yoxsa yox. Bu dərvinin axırı neçə golundan bitəcək. Hər kəs maraqla gözləyir. Snyder. Snyder. Pandev'dan gözəl keçid. Pandev bir nəfəri keçdi amma ikinci keçid alınmadı. Snyder yenidən. Snyder keçidlər edə bilmir. Artıq Beşiktaş müdafiəyə yaslanıb oyunu davam elətdirir. Snyder. Hamid Al Hakan Balta. Üzürlü sayın Hakan Balta idi. Beşiktaş oyuncuları yenidən davam edir. Öztürk. Galatasaray oyuncularında da top ve oyunun bitmesine bir dakika kalıp oyun bu dakikalarda bitecek. Ve budur Beşiktaş 4-0 Galatasaray'a galip geldi. Siz de izleyiciler isteklerde bulunabilirsiniz. Hansı kolumla oynayayım vesaire ve ilahir görüşene dek ümit edirəm. Oyun hoşunuza geldi. 4 top hala bir nəticədir. Videonu beğenip ve paylaşmayı unutmayın.